Salam, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərlə damla şokoladlı, az ərzaqla olduqca asan hazırlaya biləcəyiniz ləzzətli peçeniya resepti paylaşacağam. Xəmirini hazırlamaq üçün otaq temperaturunda yumuşalmış 125 qram çərək yağı və ya margarini yoğurma qabına əlavə edirəm. Üzərinə stəkanın başına 2 barmaq əskiyi olmaqla şəkər tozu əlavə edib çəngəllə yaxşıca qarışdıracağam. Yaxşı qarışdırdığım kütlənin üzərinə bir yumurta əlavə edib təkrar çəngəllə tam bir kütlə halına alana qədər qarışdırıram. Üzərinə quru ərzaqları əlavə edəcəm. Əvvəlcə 2 stəkan ələnmiş un, unun üzərinə 1 paket vanil və 1 paket qabartma tozu əlavə edib, qabartma tozu və vanili əvvəlcə un ilə qarışdırdım, daha sonra xəmir yoğuracağam. Hər zaman dediyim kimi, unun marka və keyfiyyətinə görə miqdarı çox az dəyişə bilər, az-az əlavə etməyiniz daha yaxşıdır. Xəmir yavaş-yavaş topalanmağa başlayanda üzərinə 1 stəkan damla şokoladı əlavə etdim və təkrar yoğurmağa başladım. Damla şokoladının əvəzinə xırda doğranmış şokoladdan da istifadə edə bilərsiniz. Xəmir tam topalandı. Qurabiyə xəmiri kimi normal orta yumuşaqlıqda bir xəmir əldə olunmalıdır. Xəmirdən qoz böyüklüyündə alıb ovcumun ortası ilə bu şəkildə yumrulayıb yağlı kağız sərdiyim soba listinə yığacağam. Yağlı kağız yoxdursa tavanı çox az yağlayaraq da peçenyeləri bişirə bilərsiniz. Bişərkən peçenyeləri yayılacağı üçün arasında ən az 3-4 sm məsafə qoyulmalıdır. Əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada alt-üst rejimdə 10-12 dəqiqə ərzində bişirəcəm. Bişmə vaxtı hər zaman dediyim kimi sobanıza görə dəyişə bilər. Üzəri xəfif qızaranda artıq hazırdır, altı da bu şəkildə olur. Verdiyim reseptə görə məndə 20 ədəd peçeniya alındı. Peçeniyələrin boylarına görə miqdarı da dəyişə bilər. Bu peçeniyalar doğrudan da çox ləzzətli olur. Az ərzaqla asanlıqla hazırlanır. Ürək rahatlığı ilə hazırlaya bilərsiniz və hazırlayacaq olanlara hər kəsə əvvəlcədən nuş olsun. Bu qədər dəyərli izləyicilər, izlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşərik. Sağ olun, Allaha əmanət olun.